Naxçıvan Muxtar Respublikasında ən geniş yayılmış turizm növlərindən biri də kənd turizmidir. Xüsusilə Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin Ağbulaq kənd turizm istirahat bölgəsinin yaradılması haqqında 2018-ci il 29 noyabr tarixli sərəncamından sonra Muxtar Respublikada kənd turizminin potensialından istifadə getdikcə maraq dairəsinə çevrilməyə başladı. Bugün Ləkətağ kəndi də kənd yaşıl turizminin əsas mərkəzlərindən biridir. Bunun üçün kənddə mövcud potensial çoxdur. Kəndin təmiz havası, yaşıllıq sahələrinin çox olması, meşə ehtiyatının zənginliyi bura marağı artırır. Kənd sakinləri də bu sahənin inkişafına maraqlıdır. Hər addım başı çay kənarlarında qoyulan söhbətgahlar, istirahət yerləri, turistlər üçün verilən kirayə evlər burada artıq kənd turizminin inkişafından xəbər verir. Mən Mingəçevir şəhərindən Ləkəxat kəndinə qonaq gəlmişəm. Çox gözəldir, mənzərəlidir. Çox xoşuma gəlir. Kürəkənimlə, nəvələrimlə istirahətə gəlmişik. Əladır, Naxçıvan şəhəri çox xoşuma gəlir. Təmizdir, səliqəlidir. Qonaqpərvərdirlər, yeməkləri, milli yeməkləri. Hamısı çox xoşumuza gəlir. Seçdik bu kəndi, dedilər çox gözəldir, əladır. Yəni biz də gəldik, baxdıq. Gördük ki, həqiqətən də deyilənə dəyilən kənddir. Xoşumuza gəldi, gəldi kirayə tutduq. Hələ ki buradayıq, qalırıq. Əladır, həm sərindir, həm də insanları yaxşıdır, qonaqpərvərdir. Kənd sakinləri içərisində turizmlə ailəsini dolandıranlar da var. Bu sahə artıq bir neçə sakinin, necə deyərlər, daimi iş yeridir. Onlardan biri də kənd sakini Dünyamalı Hacıyevdir. O bir neçə aydır ki, kənddə Əlincə çayın keçdiyi ərazidə çayın sahilində kiçik bir istirahət kompleksi inşa eləyərək bura yolu düşən yerli və əcnəbi turistlərə müxtəlif xidmətlər göstərir. Dağ havası adı ilə fəaliyyət göstərən istirahət kompleksində sözün əsl mənasında dağ havasını hissetmək olur. Burada yeməklərin hazırlanması üçün mətbəx, əlavə olaraq yemək və istirahət üçün 2 otaq, eyni zamanda yuxarıdan aşağıya doğru 6 ədəd söhbətgah düzəldilib. İstirahət mərkəzində milli mətbəximizin əsas təamları, bir-birindən dadlı kabab çeşidləri və ekoloji cəhətdən təmiz Ləkətağın kənd məhsulları, qatıq, yağ, kərə, pendir verilir. Burada təqdim olunan bütün yeməklərin hamısı Ləkətağın kənd məhsullarıdır. İstirahət mərkəzində turistlərə daha fərqli bir təam təqdim eləmək üçün sahibkar Türkiyə Respublikasının Kahramanmaraş şəhərindən dondurma mütəxəssisi dəvət edib. Adı və dadı ilə məşhur olan Maraş dondurması da bura gələn qonaqlara təqdim olunur. Burada həm də bir neçə kənd sakini işlə təmin olunur. Demək, 2019-cu ildə Ləkətağ kəndində ilk dəfə olaraq turizmin sahəsini yaratmağa çalışdım. Buna səbəb hər kəndimizdə tez-tez həftə sonları və yaxud da bu yay aylarında çay kənarlarında cəmaatın hətta belə Bakıdan, xaricdən gələn qonaqlar olurdu ki, gəlirdə çay kənarlarında otururdular. Mən bunu gördüm, bu turizmi inkişaf elətdirmək fikri ağlımdan keçdi. İlk olaraq kənddə bir öz həyat yanı sahəmdə ev tikdim. Bu evi günlük kirayə üçün cəmaata təqdim etdim. Bundan sonra baxdım ki, turistlər tərəfindən yaxşı qarşılandı bu. Bu məni daha da həvəsləndirdi və mən bunu daha da inkişaf elətdirmək, turizmin sahəsində yeni, yəni kiminsə yaratdığı şəkildə deyil, fərqli bir şəkildə bir sahə yaratmağa çalışdım. Bu ilk olaraq demək kənd ərazisində lazımsız, istifadəyə yararsız bir torpaq sahəsi vardı ki, bu gördüyünüz indi abadlaşdırdığımız ərazidə bunu gerçəkləşdirmək istədim. Və buna da nail oldum. İqtisadiyyat Nazirliyinə kredit üçün müraciət etdim. Həm rayon icra hakimiyyəti, həm də İqtisadiyyat Nazirliyi mənə tam dəstək verdilər buna mənəvi, həm də maddi olaraq. Demək, 40 min manat kredit götürdüm. Burada demək, cəmaat üçün həm istərsə özləri öz ərzaqlarını gətirib, özləri ödəniş eləməklə istədiklərini hazırlaya bilərlər və bundan əlavə biz özümüz yeməkdir, çaydır, dondurmadır, özümüz də bunları demək kənd məhsullarından hazırlayırıq və cəmaatın istifadəsində veririk. Doğrudan da elə bir əlverişli təbii coğrafi mövqədə yerləşirik ki,
Bu kəndin həm havası, həm də məhsulları adı ilə, dadı ilə tanınan bir bölgədir. Biz burada kənardan məhsul alıb gətirmirik. Bütün təqdim etdiyimiz məhsullarımızın hamısı yerli kənd sakinlərinin, təsərrüfat sahiblərinin istər tox qismi olsun, istər süd məhsulları olsun, istər ətimiz olsun, hər birin kənd cəmaatından alırıq. Yəni bizdə demək olar ki, bütün yemək çeşidlərimiz təbii kənd məhsullarıdır. İndi hal-hazırda planımızda var ki, bizdə indi gecələmək üçün şəraitimiz yoxdur. Bu il ərzində Allah qismət eləyərsə, demək turistlərin gəlib qalması üçün kateçlər inşa eləyəcək. Demək bizim hazırlayıb istifadə verdiyimiz bu istirahət mərkəzi sırf ailəvi istirahət mərkəzidir. Biz turistləri dəvət edirik onlara daha münasib qiymətə xidmət göstərməyə həmişə hazırıq.